Emek ve Ahalinin Sosyal Müdafiəsi Nazirliyi vətəndaşlara minimum əmək haqqı məbləğində yardım edilməsi ilə bağlı mətbuatda yayılan xəbərlərə aydınlıq gətirib. Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov reporta açıqlamasında bildirib ki, Prezident İlham Əliyevin fərmanı ilə yaradılan məşğulluq və sosial məsələlərlə bağlı işçi qrup vətəndaşların sosial müdafiəsi ilə bağlı təkliflər hazırlayıb. O, qeyd edib ki, hazırda həmin təkliflərə baxılır və yaxın günlərdə ictimaiyyətə ətraflı məlumat veriləcək. Xatırladaq ki, ilk xəbəri Modern Az saytı verib. Məlumata görə, yaxın günlərdə vətəndaşlara minimum əmək haqqı məbləğində vəsait ayrılacaq.